Görkəmli İslam alimi Ayətullah Şəhid Şeyx Muhammed Pişnamazzadə Gəncəvi. Həzrət Ayətullah Şəhid Şeyx Muhammed Pişnamazzadə Gəncəvi, Qafqazın tanınmış İslam alimlərindən biri olan Axund Şeyx Əlinin oğludur. O, miladi 1859-cu ildə Gəncə şəhərində dünyaya gəlmişdir. O, ibtidai dini elmləri, eləcə də fiqh və üsulun bir hissəsini atasından və doğma şəhərindəki digər alim və ruhani şəxslərdən öyrənmişdir. Miladi 1882-ci il 23 yaşında o dövrün böyük alimləri və fəqihlərinin iştirakı ilə xüsusi nüfuza malik olan Təbriz elmi hövzəsinə yollanmış, orada Mirzə Cavad ağa müctəhid, Mirzə Baqir müctəhid kimi böyüklərin elm məclislərində iştirak etmişdir. Təxminən 7 il Təbrizdə qaldıqdan və təhsil aldıqdan sonra doğma şəhəri Gəncəyə qayıtmış və vaizlik, cəmaət namazlarının qılınması və digər dini-mədəni fəaliyyətlərlə məşğul olmuşdur. Lakin Çar Rusiyası bölgənin bir çox İslam alimlərinin olduğu kimi, onun da fəaliyyətlərini qəbul etməmiş, onu və daha 23 din xadimini həbs edərək Türkmənistana sürgün etmişdir. Elə həmin il, o, bu sürgündən yaxa qurtara bilmiş və Nəcəfül Əşrəfə hicrət etməyi qərara alaraq, İmam Əlinin müqəddəs məqbərəsinin yaxınlığında məskunlaşmışdır. Beləcə, Muhammed Pişnamazzadə Gəncəvi orada Ayətullahul Uzma Seyid Məhəmməd Kazım Təbatəbai Yəzdi, Axund Molla Məhəmməd Kazım Xorasani və Şəriət İsfahani kimi böyük alimlərin dərslərində iştirak edərək təhsilini tamamlamışdır. (1904-cü ildə yenidən doğma Gəncə şəhərinə qayıtmış və bir neçə şəxslə birgə Difai adlı dini-mədəni təşkilat qurmuş, qızlar üçün bir, oğlanlar üçün isə 3 məktəbin əsasını qoymuşdur. Bolşevik inqilabından sonra din xadimlərinə və müsəlman xalqa qarşı təzyiqlər və təhdidlər artmış, o da dövrünün digər alimləri kimi kommunist zülmündən əziyyət çəkmişdir. Beləcə, bu görkəmli İslam alimi 20 yanvar 1937-ci ildə həbs olunmuş və zindanlara salınmış, sonra isə kommunist rejiminin cəlladları tərəfindən şəhid edilmişdir.